aşkar. İmişli rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində qanunsuz ov edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Şirvan Regional Qrupundan verilən məlumata görə, polis əməkdaşları tərəfindən saxlanılan həmin şəxsin rayonun Cavadxanlı kənd sakini Zəngibar Sultanov olduğu müəyyən edilib. Onun üzərindən bir ədəd müvafiq sənədləri olmayan ov tüfəngi, eləcə də qanunsuz olaraq ovladığı 11 ədəd dovşan və 1 ədəd porsuq aşkarlanaraq götürülüb. Faktla bağlı rayon polis şöbəsində araşdırmalar aparılır. 16.